Poker kanalına xoş gəlmisiniz. Amerika bankiri, Standard Oil-in yaradıcısı John Rockefeller'in nəvəsi, ABŞ-ın 41-ci vitse prezidenti Nelson Rockefeller'in kiçik qardaşı. Bəli, bugünkü mövzumuz 101 yaşında vəfat edən David Rockefeller'dir. Hələ də kanalıma abunə deyilsinizsə abunə olun, abunəsizsə bildirimləri açmağı unutmayın. 1915-ci ildə New York'dan anadan olan David 1936-cı ildə Harvard Universitetini bitirib. İkinci Dünya Müharibəsi dövründə müharibədə iştirak etmiş və kəşfiyyat dəstəsinin tərkibində Şimali Amerika və Fransada qulluq etmişdi. 1946-cı ildə Chase Bank'da karyerasını başlayır və 1961-ci ildə bankın direktoru olur. Rockefeller fondunun prezidenti olan David həm də bir çox insanın təhsil almasına və irəli getməsinə maddi yardım etmiş və təbii ki, bu əməlin arxasında da xoş niyyətdən daha çox müxtəlif ölkələrdə özünə məxsus güclərin olmasına nail olmaq dayanır. Qeyd edim ki, Türkiyədən Bülent Ecevit və Deniz Baykal'ın Rockefeller fondunun maddi imkanları ilə təhsil aldığı söylənilir. David Rockefeller'in yeni dünya düzəni və qlobalizm ideologiyalarının tərəfdarı olması və səsləndirdiyi fikirlər onun və ailəsinin dünyanı idarə edən mason təşkilatının üzvlərindən və hətta rəhbərlərindən olması fikrini yaratmışdı. Belə ki, Rockefeller ailəsinə yaxın olan prodüser Aaron Russo 11 sentyabr hadisələrinin Rockefeller ailəsi tərəfindən hazırlandığını açıqladıqdan qısa müddət sonra ölməsi təbii ki, diqqət çəkməyə bilməzdi. He told me 11 months before 9/11 ever happened that there was going to be an event. Never told me what the event was going to be. But there was going to be an event. And out of that event, we were going to invade Afghanistan. People. He told you it was going to be a hoax. Oh, yeah. Oh, yeah. There's no question. He says, there's going to be war and terror. And he's just laughing. There's no... Who are we fighting? I mean, why do you think 9/11 happened and then nothing's happened since then? Do you think that our security is so great here that these people who pulled off 9/11 were able to can't knock down another plane? Come on, it's ridiculous. Qeyd edim ki, dünya neftinin 90%-nə malik olan 10 şirkətdən 7-sinin bu ailəyə məxsus olduğu bilinir. Bunların içində ExxonMobil, Chevron və BP-ni misal çəkmək olar. Rockefeller ailəsinin rəsmi büdcəsi bilinməsə də, ehtimal olunan rəqəm 5-15 trilyon dollar təşkil edir. Yalnızca New York'da 1 trilyon dollarlıq əmlaka sahibdilər. Forbes jurnalının açıqlamasına görə şəxsən David Rockefeller'in rəsmi olaraq 3,2 milyard dollar büdcəsi var idi ki, ehtimalı əsasən bu, David'in şəxsən özünə məxsus olan real büdcənin 1%-ni belə təşkil etmir. Rockefeller 6 ürək, 3 böyrək və 2 ciyər transplantasiyası edilməsinə baxmayaraq, 20 Mart 2017-ci ildə vəfat etdi, yəni öz təxminindən 99 il əz yaşadı.